dünən 28 mart tarixində Yazıçılar Birliyinin ofisində İslam Partiyasının sədri Mövsüm Səmədovun Qobustan qapalı həbsxanasına köçürülməsi ilə bağlı olaraq dinləmələr keçirilib. Tədbirdə ictimai-siyasi xadimlər, İslam Partiyasının üzvləri və jurnalistlər iştirak ediblər. Onlar bildiriblər ki, dindar kəsimə qarşı hakimiyyətin repressiyası davam edir. Həbsxanalarda onlara qarşı işgəncə halları hələ də baş verməkdədir. Bu günlərdə Azərbaycan İslam Partiyasının lideri Dr. Hacı Mövsüm Səmədova qarşı əvvəl 3 gün, daha sonrası 2 aylık kars cəzası tətbiq olunub. Bu da onu göstərir ki, hakimiyyət ona verdiyi cəzanı işgəncələrlə hətta qapalı yerdə də davam eləmək istəyir və yenidən onu, mən belə başa düşürəm ki, yenidən onu Qobustana qaytarmaq fikri var hakimiyyətin. Yəni, bu adamı niyə bu qədər həbs eləməkləri bəs deyilmiş kimi, onun fiziki məhvinə yönəlik yəni işgəncə verirlər insana. Bu insan hətta deyir, o karser deyilən cərimə kamerasında, qonşu kameradakı cərimə kamerası elə bir formada dustağı görün, nə işgəncə ilə, əzabla döyüblər, onun səsi aləmə ərşə bülənd olub ki, bu adam artıq yani o səsə, o işgənciyə, o insanın fəryadına dözə bilməyib qapını çırpıb ki, bu belə insanı döyməzlər. Yəni bunu belə döyməyin. Yəni bunun döyülməsinə etiraz edib və ondan sonra onu çıxardıb 2 ay müddətinə yenidən cərimə demək kamerasına salınmaqdan demək belə bir cəza tətbiq ediblər.